Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Yaxşı ballarınızı yığıb, ə, necə deyərlər, sevinclə vakansiyaları gözləyirsiniz. İnşallah ki, bol vakansiyalar diləyirəm hər birinizə. Vakansiya seçimlərində uğurlar arzu edirəm. Demək müəllimlər, bugün sizlərlə bircə sualın izahını bölüşmək istəyirəm. Bu il informatika qəbul 2026-ya düşmüş bircə sualın izahını verəcəm. Deyəcəksiniz, bəs ay müəllimə, yerdə qalan 39 sualın izahı. İnşallah onların hər birini tamamlayım. Yaxın 2-3 gün ərzində sizlərə söz verirəm. Bu videonun altına Telegram kanalımı yerləşdirəcəm. Telegram kanalına keçid edəcəksiniz. Ora necə deyirlər, üzv olun. Zoom üzərindən ümumiyyətlə bütün sualların canlı bir-bir izahlarını verəcəm inşallah ki, sizlər də özünüz boş olub, hər hansısa bir qaranlıq qalan nüans haqqında da sualınızı ünvanlaya biləcəksiniz. Hər kəsə açıq izahlarını paylaşacağım. Təbii ki, biz bilirik ki, yəni ümumi suallar paylaşılmır, ümumi suallar verilməyib, tam-tamına %100 də suallar eyni deyil. Təbii ki, bunun hamısını yadda saxlamaq qeyri-mümkün deyil, amma yəni özünüz bilirsiniz ki, hər imtahandan çıxan bir müəllim bir sualı təxminən qeyd eləyəndə artıq ümumi sualları bir yerə toplayıb yığmaq mümkün olur və mən də sizlər üçün hər il olduğu kimi bu sualları bir yerə yığmışam. İnşallah ki, sizlərlə bütün izahlarını paylaşım edəcəm. Sadəcə bircə sualın izahını indi vermək istəyirəm. Nəyə görə? Çünki bu sualın izahı çoxuna maraqlıdır və %90%, hətta bəlkə də deyərdim ki, 95% müəllim bəlkə də bu sualı qəbulda səhv yazıb. Səhv yazmağımızın səbəbi də bundan ibarətdir ki, yəni əksəriyyətinizin bu sual tipləri, məsələn, əlimizdə olan və bizə məlum olan test bankların heç birində biz belə bir tip suala rast gəlməmişik. İlk dəfədir belə bir sual nümunəsi idi. Yəni, hər il deyirəm, miqdə 1, 2, 3, yəni ilk dəfə rast gələ biləcəyimiz sual nümunəsi bizi gözləyir. Və bu ildə o suallardan sadəcə bircə dənəsi bizə belə bir sual rast gəldi ki, heç bir test bankda belə bir sual nümunəsi görməmişdik. Yəni istəyirdimin test bankları, digər tanınmış test banklar və s. Yəni bunların heç birində biz həmin sual nümunəsinə rast gəlməmişdik. Hətta məktəb dərsliklərimizdə də yox idi belə bir sual nümunəsi. Ola bilər bəlkə yeni 10-11-ci siniflərin içərisində verilə bilər, amma ki, yəni əvvəlki dərs vəsaitlərimizdə də heç birində yox idi. Bir növ hansı sual tipinə oxşuyurdu? 2025-ci ildə bu sürət məsələsi var idi. 4 saniyə fərqlə olan tip məsələ var idi. Sanki sürət məsələsinə o cür yanaşmalı bir sual nümunəsi. İndi qrafik informasiyanın kodlaşdırılmasına aid olan bir məsələyə, yəni söhbət bu məsələdən gedir, çox da uzatmayım. Bu məsələyə bir növ yanaşma verilmişdi. Bu sual nümunəsini cavabı 16-dır, elə qəbulda da 16 çıxmışdı. Gəlin vaxt itirmədən keçək bu sualı izahına. Əslində sual özü çox rahatdır. Deyəcəksiniz ki, müəllimə nə var bunu həll eləməyə? Qrafik informasiyanın kodlaşdırılmasıdır. Piksellər verilib bizə, həcm verilib, oradan bir pikselin həcmini taparıq və amma burada bir incə bir nüans var. Biz qrafik informasiyanın kodlaşdırılmasında, yəni həcmin tapılmasında düsturu pikselləri, yəni A vur B-ni vururduq bir pikselin həcminə və bərabər olurdu ümumi həcmi. Bir pikselin həcmində biz rənçalarından, yəni rənçalar düsturu da 2 ilə işarə eləmişdik. Buradan i bizim üçün rəng dərinliyidir. Biz buradan bir pikselin həcmini, yəni rəng dərinliyini tapa bilərik. Bizə verilmiş məlumatlarda 160 vurulsun, deməli 210, yəni lap istəyirsiniz belə açıq yazım sizin üçün. 1024 vurulsun i bit bərabərdir, həcmimiz də 120 kilobaytdır. Təbii ki, bura bitdisə mən qeyd edirəm ki, bu biri tərəfi də 213-ə vuraq, bu biri tərəfi də bitə gətirək. Buradan i-bit bərabər olacaq 120 vurulsun, deməli 213 deməli biti. Biz böləcəyik 160 vurulsun 210-a. İxtisarlarınızı aparsaz 6 bit tapmış olacaqsınız. 6 bit tapan kimi o dəqiqə qaçıb 206 64-ü nişanlamayın. Bizdə belə bir cümlə deyir. Hər bir pikselin kodlaşdırılmasında eyni sayda bitdən istifadə olunur və rəng kodunda hər 2 bit üçün bir bit nəzarət biti təyin olunur. Bax, burada yeni bir anlayış var, nəzarət biti. Deməli, ümumiyyətlə, qrafik informasiya ötürülən zaman nəzarət biti haqqında araşdıra bilərsiniz. Qrafik informasiyanın kodlaşdırılmasında, yəni şəkil ötürülən zaman
hər bir bitə e, və yaxud hər bir bitə və yaxud hər iki bitə nəzarət biti qoyurlar. Nəzarət biti hər hansısa bir ötürülmə zamanı xəta varsa, xətaları aşkar etmək üçün qoyulur. Yəni xətaları düzəltmək üçün yox, yəni xətaları, yaranan səhvləri aşkar eləmək üçün istifadə olunur nəzarət biti anlayışı. İndi bu 6 bitin içində mənlər hər iki bitə bir bit nəzarət biti artıq qoyulub və ötürülüb. Yəni, məsələn, hər bir iki bitə bir nəzarət biti. 6 biti biz belə xırdalayacağıq. iki bitə, hər iki bitə, deməli, bir dənə də nəzarət biti qoyulsa, bir nəzarət biti 3 bit olacaq. Digər iki bitə də bir dənə nəzarət biti qoysam, bir dənə nəzarət biti qoysam, bu da 3 bit. Bir yerdə olacaq 6 bit. Deməli, onda mənim 2 dənə nəzarət bitim var. 2 dənə nəzarət biti var. Deməli, mənim rəng çalarıma qalır 4 bitim. Bilmirəm, fikrimi izah edə bildim, sizlərə çatdıra bildim. Deməli, yəni elə bil ki, 2 bitə 1 nəzarət, digər 2 bitə 1 nəzarət, 2, 2, o da 2 dənə nəzarətim olur 6 bit. Deməli, bu qrafik kodlaşdırılmasında istifadə olunan paletradakı rənglərin sayı onda 2 üstü 4 olacaq. Yəni 16 olacaq. Rəng çalarımız 16 olacaq. Bunun rəng dərinliyim deməli mənimlər 4 bit olub ki, bunun 2 bitinə bir nəzarət biti əlavə ediblər. Digər 2 bitinə də bir nəzarət biti qoyublar və ümumi olub 6 bit. Ümumi 6 bit. Ona görə gəlinib burada 6 bitə vurulub ki, həcmi 120 kilobayt tapılıb. Amma mənim rəngçalarım 16 olub ki, rəngçaları 16 olub ki, hər iki bitə bir nəzarət biti əlavə olunub. Ümid edirəm sual aydındır. İnşallah ki, canlıda bunu izah edən zaman bir başqa formatını da verirəm sizə. Kimə nəsə qaranlıq qalıbsa, orada da ünvanlayar. Dediyim kimi, sualları bütöv hazırlayım, təxmini formatda. Ondan sonra ki, yəni bu formatda təxminən miqraqabula belə bir sual nümunələri təqdim olunmuşdu bizə və dediyim kimi, canlıda sizin üçün canlı açacağım. İndi 2 saat çəkər canlımız, 3 saat çəkər, bilmirəm və yaxud indi müəyyən qədər yarı-yarı izah eləyərik, çox yorulmuş olsaz. Amma söz verdiyim kimi, yəni canlıda bunları sizə ümumiyyətlə 2026-ya düşmüş sual nümunələrini canlıda sizlərə izah eləyəcəm. Qaranlıq qalan bütün nüanslara aydınlıq gətirəcəm. Və daha çox müəllimə qaranlıq qalan nüans buydu deyə mən bu sualı sizlərə təqdim eləmiş oldum. Hətta bu suala görə mənə bugün çox müraciətlər olub ki, səhv idi, Sami müəllimə apellyasiya verək. Ona görə məcburən bu sualı sizlərə izah edirəm ki, yəni sualda heç bir yanlışlıq yoxdur. Sadəcə yeni bir yanaşmalı olan bir sual nümunəsidir ki, nəzarət biti anlayışını gətiriblər ortaya və yəni kim məsələn diqqətli olsa ki, aldığım cavab 6 bitdir. Deməli, kodlaşdırmamışdan qabaq hər 2 bitə bir nəzarət, onda hər 2 bitə bir nəzarət, onda 2 bit, 2 bit deməli mənim rəngçalarım 16 olub, yəni rəng dərinliyim 4 bit olub ki, hər 2 bitinə bir nəzarət qoyublar. Ümumi ona görə 6 bit olub. Bu nüansda belə bir incə nüansa diqqətli olan müəllimə imtahanda 16-nı yazıb. Yəni ilk yeni bir anlayış olsa belə o cümlənin içərisindən çıxmaq mümkündür. Və belə müəllimlər, dediyim kimi bu videonun altına mən sizlərə izahını qoyacağam, Telegramın daha doğrusu linkini qoyacağam. Keçid eləyərsiniz, orada sizə nə vaxt canlı keçiriləcəksə məlumat vermiş olacağam. Hələlik müəllimlər, sağ olun, gecəniz xeyrə.